Hər vaxtınız xeyir olsun. Reyala baxırsınız. Hazırda Kəlbəcər rayonunun Ağdaban kəndindəyik. 32 il bundan öncə, yəni 1992-ci ilin aprelin 7-sindən 8-inə keçən gecə ermənilər Azərbaycanlılara qarşı növbəti dəfə soyqırımı törətdilər. Məhz Ağdaban fəciəti Kəlbəcərin işğalından 1 il öncə baş verdi. Məqsəd öncəki dövrdə Kəlbəcərin işğalına şərait yaratmaq idi. Ağdaban fəciəsi tarixin ən qanlı səhifələrindən biridir. Düşmən burada fəciə törədərkən körpəsinin, qadının, yaşlısının, cavanının gözyaşlarına baxmadı. Ağdaban fəciəsi haqqında daha ətraflı məlumatı elə həmin fəciənin şahidindən eşidək. Buyurun, söz sizdədir. Həmin günləri necə xatırlayırsınız? 32 il bundan əvvəli bizimlə bölüşərdiniz. Həmin 32 il bundan əvvəli olduğu kimi xatırlıram. Heç bir sətri, heç bir anı yadımızdan silinmir. Çünki o bizim qəlbimizə və beynimizə tarixən qara hərflərlə yazılıb. Üstündən neçə illər keçsə də həmin anı biz yaşayırıq. Və bu gün də təkrarlayın biz onu yaşadıq. Düzdür, bu gün bizim həm sevincimiz, həm kədərimiz bir arada yaşayırıq. Amma yenə də o yaşadıqlarımızı biz görürük. Gəlmişik bura, dayanmışıq. Bizim yaşadığımız bax bu dəqiqə hal-hazırda Aşık Qurbanın yetirməsi Dədə Şəmşirin ocağındayıq. Bu ev onun evi olub, bu torpaq onun torpağı olub. Burada bizim gözümüzün qabağında bütün demək olar ki, çörpələrə, qadınlara, daha doğrusu ən yaxınlarımıza, ən əzizlərimizə işkəncə, bütün nə cürə işkəncələr ki, hamısının Nətər deyim, ölümündən belə çəşmiyüflər. Öldürəndən sonra onların cəsədlərinə şiyancə ediblər, hamsını bizim yanımızda, hamsını bizim gözümüzün qabağında. O qədər ağır şeylər yaşamışıq ki, o 32 ildən sonra xatırlamaq yox, o bizim beyinimizdən silinəsi deyil. Bu gün də həmin şeylər biz gördük. Və mən kəndə girəndə kim harda şəhid olmuşdu, mən onu həmin yerdə görürdüm. Bu digə də baxıram. Mən sizinlə danışıram, amma onları görürəm, onların partladığını, onların qanının axdığını, onların yandığını. O səslər hələ də mənim qulağımdadır. Allah şəhidlərimizə rəhmət eləsin. Hadisə şahidini dinlədiniz. Fəciənin il dönümündən 32 il keçsə də, lakin gördüyünüz kimi hisslər unudulmur. Lakin dəyişən tək bir şey var. Qazanılan qələbə və alınan intiqam. Bəli.